Salam hörmətli izləyicilər, hamınızı xoş gördük. Qardaş, bu bağı alan heç vaxt tutmaz. Buradan baxıram, Xəzər dənizi görürəm. Hamınızı salamlayıram hörmətli izləyicilər. Novxanaya gəldik, çıxdıq. Xoş gəldik, səfa gətirdik Novxanaya. Belə bir gözəl, möhtəşəm. Əslində 3 mərtəbədir, amma aşağısı zirzəmidir. Belə bir möhtəşəm evin çəkilişini. Özdəki evimiz necə evdir? Gəlirsən maşınla, saxlayırsan burada. Bağı alırsan. Açarı götürürsən, vəssalam. Tam dolub, əşyalı, bahalıdır hər şey. Təmirindəki qardaş göz qabağında. Niyə? Şəxsi tikili evdir. Satılmaq məqsədi üçün tikilməyib. Deməli, yerimiz də əladır. Asfaltlı yoluna, qapısının ağzına kimi asfalt döşəməsi və balkondan Xəzər dənizi görsənir. Hamısı önəmlidir. İndi deyərsiniz ki, bir dənə kamera mənfəqat. İndi deyərsiniz ki, baseyni yoxdur. Baseyni də var, manqallısı var, 2 verandası. Ora demək, operator çəkdi, göstərdi. Həyat üçün nəzərdə tutulmuş sanuzyol. Pultla idarə olunan qapı. Bura balaca qapısı, kalitka. Bütün ev hamısı, bax, Kruqavoy düz hasarın dibində müşahidə kamerasıdır. Hamısı. Bura bir verandasıdır. Oturub dincəlirsiniz. Manqalı. Bura həm kuxna kimi, həm kladovka kimi istifadə edə bilərsiniz. Baxın, səhər düşdüm buradan bir dənə qəşəng dartıb idman eləyirsən. Vəssalam da ondan artıq. Nə istəyirsiniz? Evdəki ev. Qiymətini aşağıdan qeyd eləyəcəm. Gəl birinci keçək evimizin arxasına. Gəl. Bir də heç bir bağdan bura görsənmir. Nə baseyn, nə həyəti. Gəl. Bax, belə meyvə ağaçları, Yapon əzgili. Moşlu, möhkəm tikili evdir. Bax, verandasıdır, yay mətbəxi kimi də istifadə edə bilərsiniz. Hər şey var orada. Bütün xətlər çəkilib. Gəl bura. Deməli, hovuzumuz. Hovuzumuz. Ölçüləri 3 yarımın bu tərəfi 7 metrdir. 3 yarımın 7-yə. Uşaqlar üçün, çinmək üçün. İşıqlandırması, həyətimizin işıqlandırması. Bura su ambarıdır. Bir dənə zəhmət olmasa. Hələ bir evin içində saunası da var. Bura zirzəmisidir. Yəni, mən sizə o tərəfdən göstərəcəm zirzəmisini. Monolitli, möhkəm tikili evdir də, yəni göz qabağından. Yəni, bir dənə bəyənin düyməsini basın. Qiymət də ki, aşağıdan qeyd eləyəcəm. Torpağın da evində sənədi var. Gəl bura. Bura duşa boyları özdə 2 dənə. Bura sanuzyolu. Bura saunasıdır, qardaş. Bax. Saunasını çək, zəhmət olmasa. Gəl bir dənə zəhmət olsa, bu başdan evimizin arxasını çək. Bura sanuzyoldur. Ehtiyac yoxdur, yəni ayaq yolusu. Yəni orada var, həm burada. 2 dənə ayaq yolusu var, sanuzyol. Neyini? Evin arxasında göstərdimsə, qabaq hissəsini gördünüz. Hamısı öz qaydasında. Getdik, gəl. Kim alsa Allah xeyir versin. İndi də evin içində sizə göstərəcəm. Amma birinci öncədən zirzəmisinə baxaq, gəl. Skameykası da var. Skameykanı götür qoy orada. Hansı tərəfdə istəyirsən otur. İstəyirsən burada otur. Deməli, belə hörmətli izləyicilər. Gəl bir dənə sizə qazanxananı göstərim. Baxın. 2 kombisi. Boiler sistemi. Hamısı öz qaydasındadır, hamısı göz qabağındadır. Mən tərifliyim, siz də yəni ki, özünüz görürsünüz ki, doğrudan da tərifə layiqdir. Bura -1-dir, aşağı zirzəmi. Baxın. Bura nəzərdə tutulmuş ki, belə bir bilyard otağı, tenis otağı, idman otağı, trenajör zad belənçinə və s. və ilə axır. İsti poldur, burada isti poldur. Gəl. İndi də qalxaq, hörmətli otaqlarla tanış olacaq. Deməli, 3 yataq otağımız axırıncı mərtəbədədir, ikisi burada. 5 yataq otağımız var. Getdik, gəl. İndi təmirinə baxın və qiymət verin. Mərmər qranitdir, bax, pləkanları. Dəniz orada, dəniz görsənir. Gəl, xoş gəldin, qardaş. Deməli, girən kimi, buran belə deyək də, veranda kimi can balkondur. Açırsan,
Hava oynayır, yer çəkir, təzə dincəlirsən. Bax, gördüyünüz hər şeydə qalacaq. Hamısı da keyfiyyətlidir. Plazminli televizor, qapılar qoz ağacındandır. Gəl, seyf qapısı. Deməli belə, biz baxaq birinci mətbəxinə. Gəl bura. Gəl. Bura evimizin mətbəxidir, kuxnyasıdır. Hər şey var, hər bir şərait var. Heç əziyyət çəkməyəcək. Divanından tutmuş, mebeli, soyuducusu və s. və ilax. Bura bir sanucildir. Çək görsən, duş kabinlə. Geç. Deməli, bura evimizin qonaq otağıdır. Ümumilikdə, deməli, 15-in 10-adır evimiz. Bu mərtəbə ilə üst mərtəbə 300 kvadrat, 150-300 kvadrat aşağını saymasaq. Bura bax, qonaq otağıdır. Təmirinə ehtiyac yoxdur, yəni tam təmirli evdir. Yəni pul qoyulmayacaq. Bura bir yataq otağıdır. Bax, belə bir yataq otağıdır, yataq mebeli də var, yəni spalni mebeli var. Bura ikinci yataq otağıdır. Hər otağın da özünün split kondisioneri var. İsitmə sistemi gördüyünüz kimi kombidir. Radiatorlar var. Qalxaq bu üçüncü mərtəbəyə. Aşağını da sayacaq üçüncü mərtəbəyə. Gəl. Üç dənə də yataq otağımız buradadır, hörmətli izləyicilər. Bu birinci yataq otağıdır, buyur çək göstər. Bu ikinci yataq otağıdır. Uşaq yataq otağı mən adlandırardım. Amma ölçüləri normaldır. Bu ümumi sanuzildir, aksesuar. Bir daha buna fikir verin. Gəl bura. Görün sanuzil nə boyda, acildir özdə. Belə ayrıblar. Gəl. Bax, bu valideyn yataq otağıdır. Ən böyük yataq otağı budur. Və evimizin qonaq otağını sizə göstərdim və çıxacağıq balkona. Bu da baxın, bir məclis yola vermək olar. Məncə bəyənilsin. Əgər qohumda, əqrəbədə, tanışda, kimsə ev almaq istəyirsə, keyfiyyətli. Novxanada. Buyursun, zəng eləyə bilər. Gəl. Gəl bir dənə buradan da çəkək. Dənizini də çəkib göstərəcəyik. O dəniz oradadır. Ərazidəki hamısı villalar, evlər. Kim alsa Allah xeyir versin. Sağ olun, minnətdarım.